Bugün Xocavənd şəhərinə növbəti köç yola salınıb. Şəhərdə sakinlərin məskunlaşması üçün lazımi şərait yaradılıb, yollar abadlaşdırılıb, evlər və infrastruktur bərpa edilib. 26 il burada yaşamışam, burada məktəbə getmişəm, burada böyümüşəm. 26 ildən sonra indi də 60 yaşım var, mən bura gəldim. Bu qalan ömrümüzü mən elə bil buranın bir gününə dəyişmərəm. Yəni ən gözəl hissi mən bu günləri keçirirəm. Yola salınan köç artıq Xocavənd şəhərinə çatıb. Açarların təqdim olması mərasimində Ağdam, Füzuli və Xocavənd rayonlarında prezidentin xüsusi nümayəndəliyinin, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin əməkdaşları və digər rəsmi şəxslər iştirak ediblər. Ailələr açarları sevinclə qəbul edərək evlərində məskunlaşıblar. Bugünkü gün çox sevincli və qürur verici bir gündür. Çox şükür ki, öz evimizə qovuşduq, öz torpağımıza, öz havamıza. Qeyd edək ki, bu mərhələdə Xocavənd şəhərinə 17 ailə olmaqla 65 nəfər köçürülüb. Onlar Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, düşərgə, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdir. Emin Babayev, Loğman İsmailov, Diana Cəlali, Space xəbər.